Buzovna Fizioterapiya Mərkəzinə gəlmişəm. İlk olaraq deyim ki, çox gözəl şəraiti var. Gələn qonaqlar gülərüz formada qarşılanır. Dəhliz də çox səliqəlidir. İstirahətiniz üçün hər cür şərait yaradılıb. Otaqlar da göz qabağında, mənalı istirahət üçün bundan yaxşı nə olsun? İndi isə sizə tibbi xidmətlərdən danışım. Bu yerdə qeyd edim ki, mərkəzdə peşəkar tibbi personal çalışır və hər kəs də işinin bilicisidir. Tibbi avadanlıqlar da yenidir, müasirdir. Burada sualtı jet masaj vannası var. Bu isə spa kapsul aparatıdır. Sağlamlıq və gözəllik üçün istifadə olunur. Funksiyaları, faydaları da çoxdur. Mərkəzdəki VIP xidmətlərə isə manual, hicama, biomeridian, ozonoterapiyaları, vibromasaj, dəri masajı və digərləri daxildir. Bu dəhliz isə hovuz olan hissəyə aparır. Çox səliqəli və təmiz hovuzu var. Bura isə Buzovna Fizioterapiya Mərkəzinin yeməkxanasıdır. Son olaraq isə müalicəvi bədən tərbiyəsi idman otağını göstərirəm. Çox yaxşı şərait yaradılıb. Siz də bura baş çəkib yerində ödəniş edib bu gördüyünüz bütün xidmətlərdən mütləq yararlanın.